Bir daha mahnı oku, sonra sen okuyarsan. Vaktimiz geçsin, daha boş boş oturmuşuk burada. Vaktimiz geçsin, daha yoksa adam darıxar. Maraqlı olsun oturmağımız. Qoy birinci şeyle okusun, sonra şöyle. Sonra da ben. Ne okumak istedin, oku. Yaxşı o fikirləşənə kimi şöyle kalır, sen oku. Davay, oku. Oku da, video gedir, tez elə. Qara gözün aldı canım, aldı canım. Ağız, bildiği mahnını oxuydun dana. Şey oxu. Sakit axır gecələr. Yok, öyle sakit axır oxu, o əladır. Oxu onu. Davay. Vay maşallah. Bunlardan sonra indi gel oku. Sen de koşun. Gecelerin sırdaşı ne deyir laylasında ötüp kumular kimi o keçmişin nâresi koşul şeyle geleceğin sirini o keçmişin nâresi geleceğin gündüz gördüklerini bara bara gecelerin danışı gecelerin danışı bulak ne deyir göre yaktık coşur haşı onun gündüz gördüklerini geceye mi danışır? Geceye mi danışır? Sen sonluğu sen dur. Geceye mi? Hal aldı size. Şimdi koyacağım Instagram'a. Koyacağım Instagram'a, kolunu tərpətmə. Yox, deyil tərpət, deyil tərpət. Doğrudan, hə, yaxşı. Hə, nə geçək, hə, yaxşı. Elə bildim tərpətmək olmaz. Oy, əziz izləyicilərimiz, izləyicilərim, Allah bütün Allahdan imdad istəyənlərə kömək olsun. Mənim bacım Şəhla da o cümlədən. Rəsavitsə, mənim izləyicilərimə bir qəşək sözdür, bayramdır. Bayram həftəsidir. Qarşıdan bayram gəlir. Mənim izləyicilərimi təbrik elə. Qarşıdan gələn Novruz bayramınızı təbrik edirəm. Uzun ömür, can sağlığı və uzun. Ruzi. Sizə arzulayıram. Sən xəstələnəndə mən Instagramda yazmışdım. Hı? Mindən çox adam sənə orada dua eləyibdi. Sağ olsun. Allah dualarını qəbul edəsin. Amin. Allah səni də qorusun. Hamının əli göydə sənə neçə gündə dua eləyirdi. O duadan da, bax, operasiyadan sağ salamat çıxdın. İnşallah bundan sonraki deməli, malicələrin də əli olacaq Allah qoysa. İnşallah.
Minnətdaram bütün həkimlərə, əziz izləyicilərimiz. Qoy mən özümü də bir göstərim. Hə, bu niyə məni göstərmir? Adam məni göstərmir video. Yavaş mı deyir? Yəni biz toyğidə soba demiş. Hə? Hə. Belə, hə, yələrində o da oxuyar. Belə, bütün milli onkologiyanın başda Cəmil müəllim Əliyev olmaqla, xanımı Dilə xanım olmaqla, bütün əməkdaşlarına, hal-hazırda deməli, anar doktora, ximiya cəlinin rəisi anar doktora, çox minnətdaram mənim əzlərim. Çox sağ olsunlar, Allah köməkləri olsun, göydə Allah, yerdə bizim dəyərli həkimlərimiz, hə Şeylə? Bəli. Can, sağ ol Şeylə xala. Sağ olsunlar, hamısı. Sağ olsunlar. Sağ olsunlar.